Salam əzizlər, bugün 14 avqust 2021-ci il tarixində Umud Agro şirkətinin gördüyünüz yeni ot biçən, ot sıxan və ot toplayan texnikasını buradadır, ərazimizdədir. Gördüyünüz üzrə 8'li ot toplayanlarımız da var. 2 tamburlu su varma sistemimiz var əziz əzizlər. Burada yaxından sizə göstərək. Digər texnikalar hazırda sahədədir. Baxın. Sizə hər zaman deyirik. Bizdə istifadə etmədiyimiz heç bir texnikanı satmırıq əziz əzizlər. Baxın, Umud Agro 2 tamburlu suvarma sistemini öz ərazisində aktiv şəkildə istifadə edir. Tamburlu suvarma sistemini görürsünüz. Hazırda da ot toplayanı, dörtlü ot toplayanı traktorist hazırda traktora qoşur və burada da əzizlər baxın ot biçənimiz də var. Ostar şirkətinə aid ot biçənimiz də var əzizlər. Da aktiv şəkildə istifadə olunur ərazidə. Da 8'li ot toplayan. Burada da yəqin ki o traktorda 5'li olub, baxın birini çıxarıblar, artıq 4'lü formada. Daha da yaxından çəkək. 4'lü formada artıq istifadə olunur. Baxın, burada bu baş hissədən çıxarılıb. Hazırda işə qoyuluruq əziz əzizlər. Sizə sahədən canlı-canlı Umud Agro'nun öz torpaq ərazilərindən istifadə etdiyi texnikaları sizə çəkib göstərəcək. Sağ olun, salamat qalın.